Bakı Neft Emli Zavodunda çirkab suyunun təmizlənməsi qurğusunun bu ilin ikinci yarısında istismara verilməsi planlaşdırılır. Bununla bağlı Heydər Əliyev adına Neft Emli Zavodunun modernizasiya və yenidən qurması layihəsi ilə bağlı ictimai dinləmə keçirilib, qeyri hökumət təşkilatları və mütəxəssislərin rəyi təklifləri qeydə alındı. Modernizasiya layihəsini Avropanın aparıcı şirkətlərinin hazırladığı Bakı Neft Emli Zavodu ərazisində görülən işlərlə tanışlıq olub. Bakı Neftəməli zavodunda işə salınacaq çirkəb suların təmizlənməsi qurğusu suyu 80-100% təmizləmək gücündədir. Hazırda qurğunun işə salınması üçün sınaq və hazırlıq işləri görülür. Avadanlığın gücü 750 kub metr/saatə bərabərdir. Bu isə həm zavoddan çıxan çirkəb suları, həm yağış sularını toplamağa imkan verəcək. Yenidən emal olunaraq təmizlənmiş su Xəzər dənizə övsəsini axıtılacaq. 2023-cü ilin sonuna qədər bu layihənin də tamamlanması nəzərdə tutulur. Bu layihə tamamlandıqdan sonra Neftəmayn zavodunda istifadə olunan suların 80%-i, 80%-ə qədərini texniki su səviyyəsinə qədər təmizləyib zavod daxilində yenidən istifadə edəcək və bunun nəticəsində Xəzər dənizinə axıdılan su miqdarlarında da kəskin azalma olacaq. Avro5 standartlarına uyğun dizel və benzin istehsal edəcək qurğuların inşası da uğurla təhlükəsiz şəkildə davam etdirilir. Plana əsasən 2022-ci ilin ortalarında biz Avro5 dizel istehsal eləyə biləcəyik. Daha sonra müftəəmi də olaraq bəzi yeni qurğuların istismara verilməsi ilə və benzin keyfiyyəti artırılaraq sonda 2023-cü ilin ortalarında Avro 5 standartlarına uyğun benzin istehsalı təmin olunacaq. Layihədə ekoloji qanunvericiliyin tələblərinə də diqqət yetirilib. Tullantıların düzgün idarə olunması sahəsi və biz bu sahədə yeni işlər görüb, müasirləşdirməsi üçün yeni müxtəlif rəngli tullantı qabları sifariş edilmişdir. Torpaq çirklənməsinin qarşısını almaq üçün prosedurlar və təlimlər keçirilmişdir. Qurğuları da müxtəlif səsboğucu avadanlıqlar da Başlanmışdı ki, ətraf mühitə təsirlər minimal endirilsin. Quruğunun təmirə dayama prosesinin isə 4 ildən bir həyata keçirilməsi hədəf kimi qarşıya qoyulub. Zümrüd Tayırqızı isə İsmailov A TV xəbər.